Biraz evvel sizin qeyd etdiyiniz məsələ, yəni artilleriya sistemlərində siz bu detalları daha yaxşı bilirsiniz. Yayılma ateşli raket sistemlərində onlarda 10 metr, 20 metr, 50 metr yəni fərqli əraziləri vurma ehtimalından danışdınız ki, hərb sahəsində ixtisaslaşan ekspertlərin də fikirləri sizinkilərdən üst-üstə düşür. Bəs aviasiya zərbəsində necə? Aviasiya zərbələrində bu cür yəni ki, dəqiqlikdə yayılma deyə bir şey ola bilməz. Daha dəqiq vasitələrdir. Çünki görərək yerində dəqiq koordinatlar üzrə məhv etmədən gedir söhbət. Burada pilot xətası olma ehtimalı da azdır. Çünki hədəf, belə deyim, hədəfə tələfat verilmədən əvvəl yenə dəqiqləşdirmələr aparılır. Burada konkret dəqiqləşdirmələr aparılır, daha sonra isə ATS. İstənilən halda dəqiqləşdirmələr aparılır. Yayılma ateşli reaktiv sistemlərdə də dəqiqləşdirmələr aparılır. Amma Rusiyanın bu gün ümumiyyətlə döyüş sahəsində, daha sonra döyüş sahəsi də demək biraz yanlış olur. Yəni sivil obyektlərə yetirdiyi xətərlərə baxırıqsa, çox daha görmədən bir sıra ateşlər icra edirlər. Bu da daha çox onların döyüş sahəsindən daha az məlumatlı olması ilə qədər. Çünki havada bir üstünlükləri yoxdur. Yer üstündə onlara məlumat verəcək, əvvəlcədən təyin edilmiş diversantların bir çoxu zərərsizləşmiş durumdadır. Bir sıra radar vasitələri artıq sıradan çıxarılmış durumdadır. Və buna görə də görmədən bir sıra sivil obyektləri artıq zərər vururlar. Onlar, belə deyim də, öz adlarına gələcəkdə hərbi tribunallarda etdikləri müharibə cinayətlərinin sayını artırmaq üzrədir.